Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm böyüklərimə, əzizlərimə, məscidimizin möhtərəm ibadət edən möminlərinə və bizi izləyən hər kəsə. Mən bugünkü məclisimizin, tədbirimizin mi deyim, mərasimimizin mi deyim, gedişatını ardıcıllıqla necə olacağı xülasə şəkildə deyim və elə söhbətlərimizə və məclisimizə başlayaq. İlk öncə ənənəmizə sadiq qalaraq qəlbimiz və ruhumuz Allah kəlamı ilə münəvvər və mütəhər olsun deyə Quran-ı Kərim ayəsi ilə əziz qardaşımız Əhl-i Beyt Məddahı Kərbəlayı Sadiq Cəfəri əzizimiz Quran-ı Kərimdən tilavət edəcək və onun ardıca biz bəndə zəlil-ü fəqir Quran-ı Kərimdən və məsumlarımızın kəlamlarından tövbə istiğfarla bağlı, günahlarımızı bağışlatmaqla bağlı söhbət edəcək və söhbətin ardıca bildiyimiz kimi bugün həm də ikinci gündür, təvəssül duasıdır ki, üç Qədir gecəsindən biri adətən ikinci günə düşdüyündən xütbənin ardıca təvəssül duası edərik və təvəssül duasının ardıca da gecənin ardıcıl əməllərini, yəni iki rəkət namaz qılmaq, bəli, iki rəkət namazı qıldıqdan sonra artıq bir kəyə Allah mərasimi həmişəki kimi davam edər və sonda ilə duala da bu gecəmizin də əməlini bitirərik. Peyğəmbər alı Peyğəmbərə sələvat zikr edər. Allahumma salli Muhammad. İnşallah Kərbəla qardaşımız Quran tilavət edəcək, özünün ailəsinin səlamətçiliyinə sələvat zikr edər. Allahumma salli Muhammad. Muhammed Ali, Muhammed'e Nurani, Qədir gecəsinin bu gecəyə yaraşan salavat zikr edir. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم الرحمن الرحيم صراط المستقيم صراط الذين أنعمت عليهم الله
صراط الذين صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. الله أكبر. الله أكبر. بسم الله الرحمن الرحيم. إنا أنزلناه في ليلة وما أدراك ما ليلة القدر. وما أدراك ما ليلة القدر. ليلة القدر خير من ألف شهر تنزل الملائكة ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العلي العظيم. اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما. Ettiğimiz duaların, kıldığımız namazların, tuttuğumuz orucuların, okuduğumuz Kur'an-ı Kerim'in Uca Rabbimizin dergahında kabul olmasından ötürü salavat zikredek. Allahümme salli ala Muhammed ve ali Muhammed. Zaman-ı İmam-ı Ağamız İmam-ı Zaman Aleyhisselam'ın zuhurunun tezilini bizlerin ağamızın zuhurunda değerli, layıklı iştirakçı olmamızdan ötürü salavat zikredek. Allahümme salli ala Muhammed.
Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şrahli sadri ve yessir li emri ve ehlul ukdeten min lisani yefkahu kavli. Qala'l hakim fi muhkem kitabihil kerim. Euzu billahi mineşşeytanirracim. يريدون ليطفئوا نور الله بأفواههم والله متم نوره ولو كره الكافرون صدق الله العلي العظيم. Allah'ın selamı olsun siz aziz, değerli, mühterem, azizlerime, büyülerime, aramızda olan ilm ehli, ustalara, talebe yoldaşlara ve hususiyle Seyyid Peygamber neslinin davamçısı olan seyyidlerimize ve bizi izleyen değerli, mühterem izleyicilerimize. Mühterem Müslümanlar, aziz müminler, bu geceler sözün hakiki mənasında savab ve fəziləti dille ifadə edilməkdən, sözlə söylenilmekten oldukça aciz olduğumuz gecelerdir. Yani savab ve fazilet bu gecelerde o kadardır ki, hatta bu gecenin azametli olması ve savab ve faziletli olması barisinde Kur'an-ı Kerim'de Uca Rabbimiz Peygamber salavatullah'a açıq aşkar söylemiş. Biz birinci Qədir gecəsində Qur'an-ı Kerim'in nazil olması barəsində və ikinci Qədir gecəsində, ən çox ehtimal olunan Qədir gecəsində Əmirül Müminin Əli ibn Əbi Talib ağamızın şəhadəti barəsində məhz bu gecə siz əzizlərlə istiğfar və tövbə etmə barəsində özümüzü bağışlatma barəsində, tövbəmizi qəbul etdirmə barəsində söhbət edəcək. Amma o mövzuya keçməzdən öncə Qur'an-ı Kerimin mübarək Səhv surəsinin 8-ci ayəsini sizinlə bölüşüb, qısaca müxtəsər haqqında danışıb, bu gecə Allahla münacat edəcək. Çalışacaq bu gecə duaları çox edək və Allahla rabitə yaradaq və özümüzü bağışlada bilək. Ən çox bu gecə bir sözlə münacat, Rəbbimizlə danışma, Rəbbimizə deyəcək sözlərimizi inşallah ki, birlikdə bahəm sizin, bizim, hər birimizin dilindən Allahımıza sanki bu gecə son gecəmizdir. Elə düşünək, əgər inanın insan namaz qılanda elə bir halla qılsa ki, bu mənim sonuncu namazımdır. Məlum da deyir, doğrudan da elə sonuncu namazımdır, yoxsa hələ qılacaqsan. Əgər bir nəfərə deyilsə ki, bu namazı qıl sonra dünyanı dəyişəcəksən, əminliklə dünyasını dəyişəcəyini bildiyi halda, hər birimiz bilirik ki, o namazı əvvəlki namazlarından fərqli olar. Daha yalvarışlı, daha mənəviyyatlı və bu mübarək gecələrin ömrümüzün sonuncu gecəsi olduğunu da biz bilmirik. Ona görə sanki bizə bir gecə, o da bu gecə möhlət verilib ki, özü bağışlat. Allahla elə bir ünsiyyət qur, elə bir rabitə yarat ki, özü bağışlada biləsən. Uca Rəbbimiz Qur'an-ı Kerimdə buyurur, يُرِيدُونَ لِيُتْفِعُوا نُورَ اللّٰهِ بِأَفْوَاهِهِمْ. Onlar Allah'ın nurunu öz ağızlarından çıxan sözlərlə, fikirlərlə, düşüncələrlə söndürmək istəyirlər. وَاللّٰهُ مُتِمُّ نُورِهِ وَلَوْ كَرِهَ الْكَافِرُونَ. Halbuki kafirlərin xoşuna gəlməsə də Allah öz nurunu tamamlayacaq. Baxırsan bu günləri məsələn sosial media üzərindən informasiya savaşı, dinə yönələn
münasibətlər. Adicə son günlərimizdə yəqin ki, bir çoxlarınızın qarşısına çıxıb, Quranı başa qoymaqla bağlı müzakirələrə başlayıblar. Müsəlman Quranı başına qoymamalıdır, Quranı oxuyub əməl etməlidir. Düşmən elə bir nöqtədən müsəlmanlara hücum edir ki, halbuki Quranı başa qoymağa narahat olan adını müsəlman dediklərimiz, heç Norveçdə, digər Avropa ölkələrində Quranı yandıranda heç o qədər narahatçılıq hissi keçirmir. Heç o qədər narahat olmur. Yəni, bir nəfər Quranın yandırılmasına müsəlman olaraq, adını müsəlman qoydu bu halda, yandıranda narahat olmur. Amma bir müsəlman hörmət əlaməti olaraq Quranı başına qoyanda başlayır ki, bu dinimizə yad yerlərdən gəlib, kənar yerlərdən gəlib, əsası olmayan. Qardaşım, hər bir şeyi kənar qoyaq. Bu Allah kəlamıdırsa, hörmət əlaməti olaraq sən onu başının üzərinə qoymağın axı bunun din və əqidə ilə nə ziddiyyəti, nə təzadlığı. O səbəbdən biz gərək dinimizin təəssübün çəkək. Baxın, müsəlmanlar üzərində qeyri-müsəlmanların üstünlüyü, qələbəsi bilirsinizmi nə zamandan başlayıb? Quranla bizim aramızda maniyə yaratmaqları ilə. Səhərə qədər oyaq qalırıq. Amma gəlin bu yüzlər insan içərisində, mən bunu əminliklə və qətiyyətlə söyləyirəm ki, hələ də Quran oxumayanlarımız var. Amma biz Quranla özümüzün aramızda səhət çəkmişik. Quranı biz yaz kitabına, qəbristanlıq kitabına çevirmişik. Bu başımıza gələn olayların, hadisələrin hamısı məhz Qurandan ayrı düşməyimizlə. Quran bizim üçün elə and yeri kimi qalıb. Biz sanki o müsəlman adını qoyub, amma İslama zid bizim bu günləri üzərimizə silah kimi götürülüb gələn insanların bu sözləri deməyinə hardasa acı həqiqət də olsa biz də şərait yaratmışıq. Biz də onlara bu sözləri, fikirlərin formalaşmasında hardasa kömək olmuşuq. Sən bugün yaxıq qıraq çəkə bilərsən. Amma söhbət əgər müsəlmanın səmavi kitabı olan Quran-ı Kərimindən gedirsə, əgər bir nəfər Qurana dil uzadırsa, bunu elə axund ruhani, alim-i rəbbani müdafiə eləməməli. Sən bir müsəlman olaraq, əlü-əlün üstə qoy elə denən bunu alim durub deməlidir, bunu axund deməlidir. Ruh, qardaş, belə bir şey yoxdur. Bu onun kitabı olduğu kimi sənin də kitabındır. Sən ola bilər oymaçı ola bilərsən, ola bilər rəngsaz ola bilərsən, matarist ola bilərsən, istənilən müxtəlif peşənin sahibi ola bilərsən. Amma dindən difa eləmək, Qurana sahiblənmək, yiyələnmək bir müsəlman olaraq sənin də haqqındır. Qiyamət günü sən bu məsələyə biganə qalmışsansa, münasibət bildirməmsənsə, mən ruhani deyildim, mən alim deyildim, məsələn, din sahəsində söz sahibi deyildim deyə deməklə yaxud sən qırağa çəkə bilməyəcəksin. Ona görə bugün Quran-ı Kərimin məhz bu ayəsi ilə ona görə sözümə başladım ki, Allah Teala buyurur: "Yuridun li yutfi'u nurallahi bi afwahihim." Onlar Allahın nurunu öz ağızlarından çıxanlarla, sözləri ilə insanların şuurlarında şübhə səhməklə söndürmək istəyir. Amma vallahu mutimmu nurihi və lev kerihəl kafirun. Kafirlər istəməsə də belə, narahat olsalar da belə, Allah öz nurunu tamamlayacaq. Allah bir gün sonuncu höccətini göndərərək, bir gün bu zülmə son qoyacaq. Bir gün haqsızlığı aradan apararaq haqqı, ədalətsizliyi aradan apararaq ədaləti, zülmü, sitəmi, nifakı yer üzərindən kəsərək, sülhü, əmniyyəti bir gün yer üzərində bərqərar edəcək şəxsi göndərəcək. Ənəl ərdə yarifuha ibadiyyəs salihun. Ənbiya surəsi 105-ci ayə. Biz Zəburda, Tövratda,
Kur'an'da kaydettik ki, ennel erda yarithuha ibadiyye salihun. Bir vaxt gələcək, yer üzərinə Allah'ın salih bəndələri hakim olacaq. Biz bütün idarə edici söz sahibi Allah'ın salih bəndəsi olacaq. O da təbii ki, vəd olunmuş Mehdi əccəlallahu ta'ala. Allahümme salli ala Muhammed ve ali Muhammed. Və acil fərəcəhum, bəli. Biz məhz bu gecə həmi Qur'an-ı Kerimin nazil olmasını, həmi qədərimizi, həmi Əmirül Müminin Əli ibn Əbi Talib ağanın şəhadətini anmaq və ən başlıcası da bu gecə özümüzü bağışlatmaq üçün Allah evinə toplanmışıq. Çalış Qədir gecəsinə küslü daxil olma. Ola bilər, ailədə qəlbə toxunan olur, dosta, işdə, yoldaşda. Allahümme inneke afuvvun ve tuhibbul affe fa'funi ya Rabbi. Ey mənim Allahım, sən bağışlayansan və bağışlamağı sevirsən. Allahım, bu axşam məni də bağışla. Allah, bunu qunutda da deyə bilərsiniz, səcdədə deyə bilərsiniz. Qədir gecəsində ən çox tövsiyə olunan dualardan biridir. Ən çox edilməsi tövsiyə olunan dualardandır. Allahümme inneke afuvvun və tuhibbul affə fa'funi ya Rabbi. Ey mənim Allahım, sən bağışlayansan, əffedənsən və bağışlamağı sevirsən. Həm bağışlayan və bağışlamağı sevən olduğundan Allahım, mən də bugün əliboş, üzüqarə, günahlarını götürüb qafıya gələn bir çarəsiz bir bəndiyəm. O bənzən görürsən Allah heç kimi çarəsiz durma salmasın. Xüsusilə Allah mərdi namərdə möhtac eləməsin. Amin. Allah heç kimi borc sıxıntısı ilə ailə övlad yanında o namərd sözü ilə başı aşağı xəcalətli qalmağı nəsib eləməsin. Amin. O çəkənlər bilər. Bəzən görürsən ki, insan təbii ki, təklikdə də ağır olar. Amma ailə övlad yanında müəyyən sözlər, ifadələr var deyilsə, insan çox narahat olar. Söhbət şərəf və ləyaqəti, insani keyfiyyəti sağlam olan insanlardan gedir. Onun fərqinə varan insanlardan gedir. Baxın, uca Rəbbimizin adlarından biri Afıvdır, Qaffardır, Rəhmandır, Rəhimdir, Səttarəl-Üyubdır, eyibləri örtən, gizlədən. Burada cavanlı, qocalı bizim o qədər günahımız var. Əgər onları biz hamımız haqqımızda daldada nə etdiklərimizi bilmiş olsaq, hədis-i qudsidə Musa Peyğəmbərə Allah Teala buyurur ki, ya Musa, İnsanlara söylə ki, əgər onun yanında oturan, onun daldada nə etdiyini bilmiş olsaydı, ləma cələsukə, sən onun yanında oturmazdın, o sənin yanında oturmazdı, deyərdin ki, gör mən kimlə bir yerdəyəm, kimlə bir yerdə oturmuşam. Amma Allah səttarəl-üyubdir, eyblərimizi ör. O bəşərdir, insandır. Birindən bir eyb biləndə tanıyan, tanımayan istəyir elə onu abrın aparsın, onu rüsva eləsin. Amma Allah əsla belə eləmir. Əlqissə əlqərəz, mühtərəm müsəlmanlar, əziz bizi izləyən dəyərli izləyicilərimiz. Bu gecə yalvarış gecəsidir. Bu gecə istiğfar gecəsidir. Bu gecə peşmançılıq gecəsidir. Bu gecə tövbə gecəsidir. İnşallah ki, təvəssüldə və münacatlarımız olacaq. Qardaşım, əzizimizlə birlikdə biz düz dinləmə, dağ döyürük, nərəzəxan döyürük. Amma bəzən görürsən, o qəlbdən gələn söz elə adi sözlə də qəlbə təsir eləyər. İnşallah əminəm ki, bu gecə Allahın o əfv, rəhman, rəhim, Ghaffar, o
bağışlama sifətindən burada olan hər bir kəs bu əminliklə, qətiyyətlə söyləyirəm ki, bu gecə hər kəs faydalanacaq. Biz bu danışdıqlarımız müqəddimədir ki, qəlblərimizi hazırlayaq, ruhən hazırlayaq o münacatlara, o uca Rəbbimizin bizi eşidə biləcək kəlamları dilimizdən ifadə etməyə. Bəli, İmam Əli əleyhissalamın səcdə halında sübh çağları etdiyi dualar var. Həzrət buyurardı, əslində bu sözləri oxuyanda, eşidəndə, tərcüməsinə diqqət yetirəndə bəzən düşünürsən ki, bu məsum ismət sahibi olan axı niyə bu sözləri desin? Bəzən onlar bizə Allahla necə danışmağın üslubunu öyrədib, Allahla necə danışmağın yolunu öyrədib. Duasında var, İlahi qəlbi məhcub, ey mənim Allahım, mənim qəlbim hicablanıb, bəzən görürsən, dolub qalırsan, sən ailəyə bir söz deyə bilmirsən, övlada bir söz deyə bilmirsən, atıya, anıya bir söz deyə bilmirsən, dosta, qardaşa, bir sözünün elə ruh təlatumdadır. Bəzən də sizə tövsiyəm budur. Zərfiyyəti olmayan, tutumu olmayan, çəkisi olmayan insanlara söz danışmayın. Çünki onlar sənin halına da yanmayacaq və sənin dərdinə də dərman olmayacaq. Bəziləri bəlkə səni hətta ələ salacaq, istehza eləyəcək, məsxərə edəcək. Ona görə çox qəlbin tutulsa, narahat olsun, sən dənizə kənarında, quyuda, nə bilim İmam Əli əleyhissalam necə quyuya danışardı, necə bir yeri qazıb ora ürək sözlərini deyərdi. Buyurur, İlahi qəlbi məhcub, ey mənim Allahım, qəlbim tutulub, hicablanıb və nəfsi məyub, amma nəfsimsə eyblə doludur. Və aqli məqlub və həvayi nəfsi qalib. Allah, mənim ağlım nəfsimlə mübarizədə məqlub olur, ağlım məqlub olur, nəfsimsə qələbə çalır. Günah anında günahın o şirinliyini şeytan sənin gözündə cilvələndirir. Günah edirsən, həmin anda əqil qüvvədən düşür, nəfsani, şəhvani hisslər sənə hakim olur. Günahı edirsən, sonra oturub ağlayırsan, peşman olursan, tövbə edirsən, yenə günahla qarşı-qarşıya gələndə özünü saxlaya bilmirsən. Buyurur, Və taəti qəlil və masiyyəti kəsir. Allah, mənim taətim az, amma günahımsa çox. Gəlin səmimi, biraz bugün istəyirəm səmimi danışaq. Düzdür, biraz cəmiyyət qarşısında, ictimai halda, tam da olduq çılpaq şəkildə səmimi olmaq çətindir. Amma çətin də olsa, cavanlı, qocalı, gəlin bugün Allahla səmimanə danışaq. Mən elə hər birimizin dilindən, əgər cəsarət eləyib sizin də aduzdan, tərəfüzdən bu sözləri deyirəmsə, hər birinizdən halallıq istəyirəm. Amma əminəm ki, siz də bununla razılaşarsınız ki, bir çoxlarımız dünya işlərinə ayırdığımız vaxt qədəri İbadətimizə vaxt ayırmırıq. Mən demirəm, ha, işimizi atmalıyıq, iş görməliyik, ibadətlənmək. Yox, amma ibadəti də bəzən tələm-tələsik. Görürsən, biraz çətinə düşəndə, borcun, xərcin olanda, işin yolunda getməyəndə, o qədər ayə, qunutda, nə bilim, o qədər dualar əzbərləyib, səcdədə deyirsən, Allah mənə ruzi yetir, işim düşsün qaydasına və s. Ruzun bol olanda, işin qaydasına düşəndə, namaz vaxtı Allahu Ekber, Allahu Ekber,
Allah səni dünyadan ayrılıb namaza çağıranda deyirsən Allah özün görürsən də vaxt eləyə bilmirəm, işim çoxdur, əlim bulaşıqdır, üstüm bulaşıqdır. Halbuki o işə yiyələnə qədər saatlarla səcdədə qalırdın, qunutda dualar eləyirdin. Amma iş yoluna düşəndən sonra hələ nəuzubillah bir Allaha minnət də vururuq ki, Allah özün görürsən də belə mən necə eləyim, necə qılım, çatdıra bilmirəm. İş istəyirdin, işin düzəlir, adam gəlir, deyir ki, mənim işim bir işdir ki, yalan danışmasam işim gedmir. Adam bilir, ha, yalan danışmaq günahdır. Amma deyir, elə bir işdə, elə bir şirkətdə işləyirəm ki, yalan danışmasam işim gedmir. İşim alınmır. Doğrudan da faciədir. Doğrudan da faciədir. Aman bu nəfsin əlindən. Bizim başımıza nə gəldisə bu nəfsin əlindən gəldi. Bilərəkdən Allah görə-görə, Allah baxa-baxa, biz günahlar, İmam Əli Aleyhisselam buyurur, taati qəlil və masiyyəti kəsir. Ay mənim Allahım, mənim itaətim az. Görürsən, 5 dəqiqə, 10 dəqiqə işindən ayrılıb namaza gəlirsə, onun da tələm tələsi ki, iş yarıda qalıb. Qaçım ora çatım, özümü ora çatdırım. Bir sözlə elə qaçqovdasan. Günah anında şücaətli, möhkəm, ruhi yenə namaza gələndə doğru dildə deyilsək, bir töklə-töklə, əzlə-əzlə, baxırsan adam əhvalına, ruhiyyəsinə, o əzmlə, o iradə ilə ki, o həvəslə, məsələn, burdan durub, nə bilim, hara qədər günahın ardıca gedirsən, gecə bilmirsən, günüz bilmirsən, isti bilmirsən, soyuq bilmirsən, amma səhər durub məscidə gələndə deyir, biraz çıxdım haviyə gördüm, soyuqdu, qayıtdım evə. Amma günah olsaydı elə tünük bir köynə ilə də gedərdim. Yəni, həqiqətdə, bəlkə də bu sözləri deyəndə indi təbəssümlə qəbul eləyirik, amma əslində ağlamalı halımızdır. Biz ağlamalı vəziyyətimizə təbəssüm eləyirik. Elə ağlamalısı da burası deyilə. Həzrət buyurur, taati qəlil və masiyyəti kəsir. Allah, mənim itaətim az. Qıldığımız namaz üstə görürsən ki, məsələn, biri taksi şoförü istəyirsə, demirəm, ha, hamız belə deyirsən. Məsələn, tələm tələsi telefon səsdə olanda, mesaj gələndə, bəlkə bir müştəri düşdü, tələm tələsi qılım, onu götürüm. Biri, məsələn, işdədir, fikri qalır orada. Bir sözlə, namaz üstündə də fikrimiz heç özümüzdə olmur. Allah bir 5 dəqiqəli, 10 dəqiqəli istəyir, oradan ayrı səni özü ilə ünsiyyətə, orada da fikrimiz dağılır. Bəzən namaz qılıb, neçənci rəkətdə olduğumuzu qarışdırır. Qutarandan sonra bu nə namazdır qıldım. İnsan özü özündən razı dörsə, Allah ondan necə, həqiqətən halımız biraz, mənəvi ruhumuzda biraz bu gecə istəyirəm. Başlıca bu sözləri özümə deyirəm, ha, böylərimdən üzr istəyirəm. Atam yaşında olan aqsaqqallardan, bizi izləyən böylərimdən üzr istəyirəm. İstəyirəm ki, bu gecə doğrudan da dəyişək. Ancaq elə Qədir gecəsinə yığışıb, əməlləri eləyib, dağışdıq, gecənin əməlin bununla bitirdik deyə yox. Bu mənəvi, mübarək Ramazan ayında o topladığımız mənəvi savabları digər aylara daşıya bilək. Digər aylarda da özümüzü, dilimizi, gözümüzü, əlimizi, ayağımızı, bütün bədən üzvlərimizi bu mənəvi abuhavada saxlaya bilək. Bu gecə bunu Allahdan istəməliyik. Və ardıca buyurur, Və lisani muqirrun bizzunub. Allah, dilim də etdiyim günahları iqrar eləyir. Yəni, bu gecə gəlmişəm günahlarımı etiraf eləməyə. Çox açıq qapılar bilib getdim, amma üzümə bağlandı. Amma bütün qapılardan naümid olub, indi sənin qapıva gəlmişəm. Və keyfə hiləti ya səttarəl uyub, ya əlləməl uyub, ya kaşfəl kurub. Ey, bütün etdiklərimizdən xəbərdar olan Allah! Ey, bizim eyv və nöqsanlarımızın üstünü örtən Allah! Ey, dalda etdiyimiz hər bir şeyə alim olan, agah olan, xəbərdar olan Allah!
Mənim ümidim hər şeydən, hər yerdən üzülüb, sənin qapına gəlmişəm. İğfir zünubi kulli hal ve hakkı Muhammedin ve alih. Allahümme salli ala Muhammed ve ali Muhammed. Buyurur ki, Peygamber ve onun ehli beytinə xatir, bu gecə Allah sənə yalvarıram, mənim günahlarımı bağışla. Ve İmam Əli aleyhisselam sonda buyurur, İlahi, mənli qeyruk, ay mənim Allahım. Axı, səndən başqa mənim kimim var? Bir adam var, ha, deyir ki, səndən başqa mənim heç kimim yoxdur. Bu, böyük sözdür. Allah bəzən kimlərisə bizim üstümüzə ünvanlayar. Xoş o şəxsin halına ki, onun ehtiyacını qarşılama imkanı olduğu halda ona yox deməyə. Buyurur, İlahi, mənli qeyruk, ay mənim Allahım. Axı, səndən başqa mənim kimim var? Və buyurur ki, ey mənim Allahım, əgər məni cəhənnəmə atmış olsan, demir ha, mən ora ata bilməzsən. Deyir, əgər məni cəhənnəmə atmış olsan, mən orada uca səslə səslənəcəm ki, mən dünyada Lə iləhə illallah demişəm, Allah sənin adını çəkmişəm. Və ardıca sözün gözəlliyinə, bəlağətinə, fəsahətinə bax. Deyir ki, ay mənim Allahım, əgər məni cəhənnəm odunda əzab verərək orada saxlamış olsan, mən ki orada sənin nurunu görməyəcəm kənarda, buyurur, keyfə əsbiru alə firaqik. Allah, mən sənin ayrılığı necə dözəcəm? Axı, mən səni çox istəmişəm. Səni istəyən bəndələri istəmişəm. Ona görə, əziz dəyərlilərimiz, bu gecə biz Rəbbimizin huzuruna Allah, Peyğəmbər və Əhl-i Beyt əleyhimussalamları götürərək günahlarımızı bağışlatmağa gedirik. Biz əsas o münacat hissəsini inşallah ki, təvəssüldə və bikə ya Allahda ki, qeyd eləyəcək. Sanki İmam Əli aleyhissalamın bir neçə sözü ilə sözümü bitirim, xülasələşdirim. Yenə deyirəm, bu gecə Allahla münacat gecəsidir. Təki mən də inşallah Allah o qəlbimizdə o riqqəti yaratmış olsa, birlikdə göz yaşlarımızla özümüzü bağışlatmağa və tövbəmizin qəbul olmasını yalvararaq Allahdan istəyəcək. İmam Əli aleyhissalamın belə bir münacatındadır ki, Mövlaya ya Mövlaya, əntəl Mövla və ənəl əbd. Və həl yərhəmül əbdə illəl Mövla. Ay mənim Allahım, sən ağasan, mən qulam. Qula ağadan başqa kim rəhm eləyə bilər? Onu kim bağışlaya bilər? Mövlaya ya Mövlay, əntəl aziz və ənəz zəlil və həl yərhəmuz zəlilə illəl aziz. Ay mənim Allahım, sən izzət sahibisən, cəlal sahibisən, qüdrət sahibisən, amma mənsə zillət günahla, zillət şalını boynuna salan, zillətlə günahlar içərisində ömür sürən, məyər zəlilə izzət sahibindən başqa kim rəhm edə bilər? Əntəl qəni və ənəl fəqir. Sən varlısan, qüdrətlisən, imkanlısan, amma mən sənin rəhmət və möhtac olan bir bəndiyəm. Ey mənim Allahım, mənim səndən başqa Allahım yoxdur. Sən elə qüdrət sahibisən ki, məni bağışlayandan sonra bir kəsin də haqqına, həddinə döyür ki, niyə bu bəndi bağışladın deyə səndən soru sual eləsin. Ona görə, ya Rəbb, bu gecə əl açaraq, sənin hüzuruna gələrək və tövbəmizi təzəliyərək, əhdimizi təzəliyərək, Allah dərgahına bu qəlb hüzuru ilə gedək. Hal-hazırda kimdən inciliyin varsa, Allaha xatir ilə indicə bağışla.
qəlbi səlim, salim, sağlam və huzurlu halda. De Allah, sən bağışlayansan və bağışlamanı sevirsən, sən bağışla ki, Allah da qiyamətdə sənin günahları bağışlasın. Sən keçəcək et ki, Allah da səninlə desin ki, mənim bəndəmə keçəcək elədin, əff elədin, bağışladın. Demə, o mənə elə bir, məsələn, hərəkət edib, mənim üçün elə bir söz, qəlbinlə, kin, külurətlə bu gecəni səhərə çıxma. İnan, o qədər rahat olacaqsan, o qədər hüzur, mənəviyyat dolu bir gecə yaşayacaqsan. Bütün qəlbində səni incidənləri, əgər atonla, anonla, ailənlə, dostunla küslüsənsə, burdan çıxandan sonra gec olarsa zəng vurma, bir SMS yaz, bir üzrxah. Eybi yox, qarşı tərəf səni bağışlamasa da, amma sən bu mərhəmət addımını at. Əmin ol ki, Allah bunun bəhrəsini sənə verəcək və bütün küslülərlə barışmağı və bu gecə əhdimizi təzəliyək. Ola bilər aramızda ibadətdə olub, amma bəzi günahlara aludə olanlar var. Adətkərdə adəti tərk etmək, əgər bir günah insanda adət halı aldısa, onu tərk eləmək çox çətin olar. Yəni, adət halı alan günahı tərk eləmək üçün böyük əzmə iradiyə sahib olmalısan. Çünki o adət halını alıbsa, o xörək təki, su təki, necə acıyanda sən onu istəyirsən, necə susuyanda su istəyirsən, o günah da sənə yemək su kimi adət halını alanda artıq onsuz qala bilmirsən. Asıllıq yaranır, bəlkə də hələ də aramızda o asıllığı yaranan müəyyən günahlarla istənilən günahı saymaq olar, istənilən günahı da qeyd etmək olar. Hərə öz günahını Allahla öz arasında bilir. Bəlkə Allah sənə ömründə son gecə şans verib. Bu sənin ömrün bəlkə son gecəsidir, möhlət verib ki, mənim bəndəm, bu gecə məndən bağışlanmaqlıq dilə mən səni bağışlayayım. Həqiqətən, bizim bu gecənin sonuncu gecəmizin olduğu heç kəsə bəlli deyil. Ona görə özümüzü bağışlatmağı bu gecə Allahdan israrla istəyək. Çünki kimin savab üstə, kimin günah üstə dünyasını dəyişəcək heç kəsə bəlli deyil. İnşallah biz sizi çox yormayaq. Bugün biraz həmişəkindən çox danışdım. Bəlkə də sizi yordum, amma o bəzi sözlər var idi ki, özümə borc bildim. Riayət edənlər, xadimlərə salamətlik söyləyin, əvvətini övrə salavat şükürlər. Allah! Umar, səlli Allah! Muhammed, Ali Muhammed! Sizi yordum da gerek. Sağlam bir sizden yordum. Çok daha Thank you.
Allah razı olsun. Thank you.